Ermənistan, ermənilər çalışıb ömür boyu Azərbaycanlılara tələq olsunlar. Onlar çox hallarda bu istediklərinə nail olub bizi o tələyə salıblar. Sandel Karapetyan, Moskvanın hamısı tikən oldu. Onun taşır firması var. Az qala Moskvanın yarısını tikir. Sandel Karapetyan deyir ki, mən bu göndürnaq arası qondarımı Artsakh xalqının nəmləyib. Ən yaxın Kremlə yaxın iş adamlarından biri. Yəni Vardanyanla bağlı hesab edirsiniz ki, yəni burada birbaşa Kremlə heç bir əlaqə yoxdur və gələcəkdə biz Vardanyan kartını daha aktiv şəkildə meydanda görməyəcəyik. Bu gün Ermənistan revanşistlərin köçəryanlar, Sərkisyanlar özlərini ruspərəs adlandırıb buna çıxdığını gizlətmirlər. Bu onlar Kreml tərəfinə himayə olunur. Buyurun, buyurun Rauf müəllim. Rauf müəllimin də fikirləri var. Mən deməkdən məqsədim ondan ibarətdir ki, gəlin biz bu təxribatlara uymayaq. Biz rəsmi dövlət siyasəti, dövlət başçısının dediyi istiqamətdə öz işlərimizi quraq. Dövlət başçısı deməsi 15-20 deyərdi Paşinyan. İcazə verin, mən sizə qulaq asın da.